Deyirəm ki, öz əvəzimi ədəbiyyatda hansı obraza bənzədirsiniz? Nəsimi. Uzaqdan baxanda oxşuyur Nəsimi. Siz Allah kim oxşuyurdu? Keçəl Həmzə olar. O da yaxşı keçəl Həmzə, yox. Nəysə, öz əvəzliyi Təpəgöz kim? tapmadınız, eləmi? Müəllim Mehmet 200-dür çünki. Deməli belə, bu Leyliyə aşıq olan Məcnun kimidir. Hə, bənə çox romantik əvəzlikdir, inanırsınız? Deməli, bunu Məcnun kimi düşünün, mənsubiyyəti də Leyli kimi. Ya özü, Leylin deyil, mənsubiyyəti qəbul edir, özüm yazıram mən, özüm, nə bilim, özü filan. Ya özü qəbul eləyəcək, ya da yanındakı sözə qəbul elətdirəcək. İbn Səlama alacaq, məsələn. Tutaq ki, deyək ki, öz kitabım, nə bilim, öz qələmi. Biz bunu niyə mənsubiyyət şəkilçili sözün qabağında işlədib tapırdıq ki, burada öz işlədəndə mənsubiyyət olur. Yadınızda da isimdə. Niyə eləyirdik onu? O, Oktay oğlu əsərində bir dənə cümlə var. Səhv eləmirəmsə Şahqulu da hansıdır deyir. Bu oğlan aşiqdir Leyli adlı bir gözələ. Deməli bu mənsubiyyəti ya özü qəbul eləyir, ya yanındakı sözə qəbul elətdirir. Başqa variantı yoxdur, onsuz işlənmir. Onsuz dünya dardır ona. Məsələn, burada görürsünüz, mənsubiyyət özündən sonrakında var, burada özündə var. İki variantı var, ya mənsubiyyəti özü qəbul edəcək, ya yanındakına qəbul elətdirəcək. Başqa bir şey yoxdur. Ona görə biz bunu seçirdik də ki, sözün qabağını artırırdıq, görək burada mənsubiyyət varmı? Niyə eləyirik ki onu? Başqa əvəzlik seçərdik. Məsələn, hər əvəzliyi seçində niyə seçmirsiniz? Çünki bu özü elə bir əvəzlikdir ki, ya özü mənsubiyyəti qəbul edir, özü qəbul eləməsə yanındakı sözə qəbul elətdirir. Məsələn. Deməli belə, indi məsələ nədir? Bu təyin əvəzliklərin içərisində, bax bunların içərisində bir dənə öz əvəzliyidir ki, məsələn, şey olur, ismin tək öz deyil, eyni də var bunun içində, biraz ona oxşar. Deməli, mənsubiyyət qəbul edir, ondan sonra ismi əvəz edə bilər, hallana bilər, nə bilim, deməli, tutaq ki, cəmlənə bilər və s. Mənsubiyyətsiz olmaz. Məsələn, öz əvəzliyi hallanmır, tutaq ki, özün, özə, özü, özdə deyə bilmərik. Amma mənsubiyyət qəbul edəndən sonra, məsələn, özün formasına düşəndən sonra və yaxud da özü formasına düşəndən sonra özüm, özümün, özümə, özümü, özümdə, özümdən hallana bilər. Belə, yəni öz əvəzliyin bu xüsusiyyəti var. Bir də bayaq nə dedim? Yadınıza gəlir, sual əvəzlərindən başqa. Sual əvəzlərindən başqa bir də bu elə bir xüsusiyyət daşıyırdı. Əvəzliyin özündə. Əvəzliyin özündə əvəz eləmək. Bax, bu da var.